başladı. Ama bu dəyən dərəcədə sonradan Türk xalqını, Anadolu Türklərini asimilasiya eləməyə və xaricdən gələcək təhlükələrin qarşısında duruş gətirmədi. Mən bu axımdan baxıram ki, ilk insanlar daha çox Allahlığa və bunu bütpərəstliklə örtbas edir səmavi dinlər. Sanki bir səmavi dinlərin onlara qarşı bir düşmən mövqeyi var. İlahi xanım soruşur ki, bizə məlum olan ilk təlahlı din 1150-ci ildə Firon Exnaton Misir Panteonundakı kiçik tanrılardan biri olan Ationun kainatın həqiqi ali qüvvəsi olduğunu elan etdi, ortaya çıxdı. Xristianlıqdan 13 əsr daha öncə yaranan bu dinin geniş yayılmasının əsas səbəbi nədir? Necə daha sonralar yaranan Xristianlıq dünyaya yayıldı? Bu din unuduldu. Bilirsiniz, bu sualla bağlı təşəkkür edirəm Məhəmməd bəy sualına görə. İlahi xanıma təşəkkür edirəm. İlahi xanım çox savadlı, çox hər tərəfli, universal sayılacaq səviyyədə bir insandır, ən yaxın dostumdur. Sualınız Misirlə bağlıdır. Deməli, bununla bağlı hesab edirəm ki, Avropalıların Birinci Dünya Müharibəsində, yəni İkinci Dünya Müharibəsində niyə sual olunur? Niyə Şərq ölkələrinə, qədim Şərq ölkələrinə hücumları baş verib? Niyə Avropa xalqları, məsələn, uzağa getməyək, İraqa, Suriyaya, Əfqanıstana, Misirə niyə hücumlar təşkil olunur? Niyə Koreyanı parçalayan Avropalılar ora özlərinin bir seküler modelini, ateizm düşüncələrini gətirirlər. Əslində, araşdırsaq, bugünkü dövrdə din məsələsi aradan qalxıb. Artıq Azərbaycanda mən hesab edirəm ki, din məsələsi tamamən aradan qaldırılmalıdır. Dindən qurtulmağın, dindən vaz keçməyin tam zamanıdır. Mənə elə gəlir ki, Xristianlıq müəyyən mənada quldarlıq quruluşunda yarandığı üçün sanki qulların xilaskarı kimi İsa Peyğəmbər elan edildi və İsa çox bir insanlara möcüzələr, sağaltmalar, yəni bir həkim kimi sanki bir sağaltdı insanları və insanlar ona inanmağa başladı. Mən hesab edirəm ki, bu mənada möcüzələrlə insanları sanki Copperfield'də, müasir dövrün dilindən desək, Copperfield olmaq sevdası var. Artıq mən hesab edirəm ki, səmavi dinlərin oynadığı funksiyalar öz varlığını, öz missiyasını bitirib. Artıq yeni bir insana dayanan bir modellər işləməlidir. Kamran bəy yazır ki, Quranda qadın kişi hüquqları bərabərdir. Sadəcə kimə necə narahatsa ona edir din altında. Qədim Türk tanrıçılığında və qədim Türk mənəviyyatında və belə deyərdim, Asib atanı mütləqə inam ideyasında qadın kişi münasibətlərində çox fərqli bir yanaşma var. Qadınların bioloji cəhətdən kişinin bioloji tələbatını ödəmək baxımından yanaşmaq özü bir yanlış bir təsəvvür yaradır. Qadın hər sahədə söz sahibi, hər sahədə fikir sahibi olmaq qüdrəti olub. Qədim Türk imperiyalarında bunu tam əyani şəkildə görmək mümkündür. Məsələn, Azərbaycan tarixində biz bunu orta əsrlərin əslində Türk cahanşahlıq dövründə baxmayaraq ki, mən bunu hətta belə deyərdim, Səlcuqlu imperiyasından sonra qurulan müstəqilliyini, istiqlaliyyətini elan edən, amma inanc etibarilə səmavi dinə inanan bir dövlət olan Ağqoyunlu hökmdarının, Uzun Həsənin anası, diplomat Sara Xatun və bu gün Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın
fəaliyyəti örnək olaraq göstərəndə, təbii ki, biz qadın-kişi münasibətlərində gender bərabərliyin olduğunu tam yaxşı anlayırıq. Amma təəssüflər olsun ki, bu gün özünü feminizm ideyasını daşıyan, ideologiyasını xidmət edən bəzi qadınlar heç feminizmin qaydalarını nələrlə qarşılaşacağını və yaxud da hansı tale ilə üzləşəcəyini belə fərqində deyirlər. İlk insanlarda, xüsusilə ilk qadın Lilinin göstərdiyi hünər, cəsarət bugünkü qadınlarda bəlkə də yoxdur. Lili əslində Tanrının diktatorluğunu, avtoritarlığını və ruhaniliyini, insanların ruhaniliyini üzərində siyasət aparıldığını mən səmavi dinlərin nöqteyi nəzərdən yanaşsaq, mən qəbul eləmirəm. Dövlətlər də əslində elədir. Dövlətlərdə də əslində qadına münasibət çox kəskin olub. Avropa xalqlarının tarixində kəskinliyinə seçilib. Avropa öz inkişaf dövrünü sanki bir inqilablarla, xüsusilə Fransada Burjuva inqilabından sonra Fransada bir feminizm hərəkatı yaranmağa başladı. Qədim şərqi xalqlarında isə əksinə, məsələn, qədim Hindistanda sanki belə deyək də, onların inancında qadın ruhani fahişə kimi görünürdü. Məsələn, Krishna fəlsəfəsində, Krishna düşüncəsində daha çox qabarıq görünür. Məsələn, mənim anlamamda fahişəlik və dilənçilik ikisi də insanın bioloji varlığını, ruhani varlığını yox eləyən, mənəvi yoxsulluğunu gətirən bir düşüncədir. Gətirən bir həyat tərzidir. Mən hər ikisini mənəvi yoxsulluq, birini maddi varlığını, maddiyyatını və daha çox bioloji əzginliyini, acizliyini göstərir. Yəni biri öz bədənini satır,